Ağcabədi rayon polis şöbəsinin verdiyi məlumata görə Xaçmaz rayon sakinindən narkotik vasitə aşkar edilib. Hadisə rayonun Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, Xaçmaz rayon sakini Tarverdiyev Zaur Cavanşir oğlunun üzərində narkotik vasitənin olması barədə şöbəyə məlumat daxil olub. Dərhal rayon polis şöbəsi əməkdaşları Zaur Tarverdiyev və qeyri-rəsmi yaşadığı Aysun Əskərovanı saxlayaraq polis şöbəsinin inzibati binasına dəvət ediblər. Şübhəli şəxslərin üzərinə baxış keçirən zaman Zaur Tarverdiyevin şalvarının sağ cibindən 3,153 qram psixotrop maddə və həmin kibrit qutusunda olan 3 ədəd ümumi çəkisi 0,1 qram olan kustar üsulla hazırlanmış narkotik vasitə olan heroin aşkar edilərək götürülmüşdür. Faktla bağlı cinayət başlanıb araşdırma aparılır. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis mayoru Məmmədov Nizami Ağaoğlu 14 noyabr 2019-cu il tarixdə Ağcabədi rayonu Abşar kənd sakini Məmmədov Elməddin Yedirxanoğlu rayon polis şöbəsinə müraciət edərək 03 noyabr 2019-cu il tarixdən 14 noyabr 2019-cu il tarixə keçən gecə naməlum şəxslərin ona məxsus firmadan 6 baş xırda buynuzlu qoyunlarının oğurlanmasını bildirmişdir. Bununla bağlı tərəfimizdən keçirilmiş əməliyyat istintaq tədbirləri zamanı müəyyən edilmişdir ki, Ələsgərov İrməddin Bayramoğlu, dostları Fətəliyev Rəşad Tələtoğlu, Hikmət Rəhmanoğlu və Qılıcova Esmira Əhməd qızı ilə qabaqcadan əlbir olan bir qrup təşkil edərək 03 noyabr 2019-cu il tarixdə gecə saat 23 radələrində İrməddin Məmmədova məxsus firmaya qanunsuz daxil olaraq oradan 6 baş xırda buynuzlu heyvanları gizli üsulla uğurlamışlar.